Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bir neçə gündür ki, mətbuatda yandırılarak öldürüldüyü iddia edilən müğənni Həmidə Tağıyevanın anası Samirə xanım şikayətçidir. Referans Azda danışan mərhum müğənninin anası qızının ölümü ilə bağlı şok detalları açıqlayıb. Ana bildirib ki, qızının ölümü ilə bağlı heç kim istintaqa cəlb olunmayıb. Qızını sevgilisi Moskva Tahir öldürüb. Hazırda o şəxs Beyləqan rayon 1-ci Şahsevən kəndində yaşayır. Qızım yanında xəstəxanaya gətirilib, ölüm səbəbi olaraq yanıqdan zəhərlənib kimi qeyd edilib. Qızımı qorxuzublar ki, desin ki, güya əlində benzin paçoku qəbiristanlıqda partlayıb. Bu səbəbdən yanıb. Əslində isə Tahir onu yandırıb, sonra ayılıb ki, Həmidə yanır, onu söndürüb. Daha sonra qızımı qorxuzub ki, bacının qardaşını da yandıraram. İfadəsində desin ki, benzin əlində partlayıb. Deməsən, ünvanımızı bilir.